Azərbaycan Prezidenti Silahlı Qüvvələrin Müzəffər Ali Baş Komandanı İlham Əliyev və Birinci Xanım Mehriban Əliyeva işğaldan azad edilmiş Füzuli və Cəbrayıl rayonlarında, həmçinin Füzuli və Cəbrayıl şəhərlərində olublar. Prezident İlham Əliyev Füzuli rayonundan Şuşa şəhərinə yol çəkilişi ilə bağlı göstəriş verib. Artıq bu yolun inşasına start verilib. Prezident İlham Əliyev və Birinci Xanım Mehriban Əliyeva layihənin icrasının gedişatı ilə tanış olublar. Bugün ölkəmizin həyatında çox əlamətdar bir gündür, tarixi bir gündür. Bugün Füzuli-Şuşa avtomobil yolunun təməli qoyulur. Bu münasibətlə bütün Azərbaycan xalqını ürəkdən təbrik edirəm. Bu yolun çox böyük əhəmiyyəti var. Çünki bu yol bizi Qarabağın tacı olan Şuşa şəhərinə aparır. Son illər ərzində ölkəmizdə bir çox yollar inşa edilib və deyə bilərəm ki, 2004-cü ildən bugünə qədər 16 min kilometrdən çox avtomobil yolu çəkilibdir və yollar da keyfiyyətlidir və bu göstəriciyə görə Azərbaycan dünyada qabaqcıl yerlərdədir. Ancaq bu yolun xüsusi əhəmiyyəti var. Dediyim kimi, bu yol bizi Şuşaya aparır. Eyni zamanda bu layihə işğaldan azad edilmiş torpaqlarda icra edilən birinci layihədir. Şuşa işğaldan azad olunandan sonra artıq düşmən dərk elədi ki, bundan sonra bizə qarşı müqavimət göstərmək heç bir əhəmiyyət verməyəcək. Şuşa işğaldan azad olunandan bir gün sonra qəhrəman Azərbaycan ordusu daha 70-dən çox yaşayış məntəqəsini işğalçılardan azad edib və əslində bu düşmənə vurulan son zərbə idi. Və təsadüfi deyil ki, noyabrın 10-da düşmən faktiki olaraq kapitulyasiya aktını imzalamışdır. Şuşanın işğaldan azad edilməsi bizim gücümüzü göstərdi. Ordumuzun peşəkarlığını, hərbçilərimizin cəsarətini, qəhrəmanlığını göstərdi. Şuşanın götürülməsi çox böyük peşəkarlıq, cəsarət tələb edən əməliyyat idi. Əminəm ki, bu əməliyyat dünya hərbi tarixində xüsusi yer tutacaqdır. Çünki bu əməliyyatı bizim qəhrəman hərbçilərimiz dağlardan, meşələrdən, cığırlardan keçərək yalnız yüngül silahlarla silahlanmış şəkildə azad ediblər. Şuşanın işğaldan azad edilməsi bizim şanlı qələbəmizdir. Və bugün artıq biz quruculuq işlərinə başlamışıq. Qələbə günündən 8 gün keçəndən sonra və Ermənistanın kapitulyasiyasından 6 gün keçəndən sonra artıq bu yerdə Alxanlı qəsəbəsində Füzuli Şuşa avtomobil yolu çəkilir. Bu yol çox rahat olacaq, geniş olacaq və bu yol imkan verəcək ki, Şuşaya rahat gedib gələ bilək. İkinci Qarabağ müharibəsi bizim şanlı qələbəmizdir. İşğal edilmiş torpaqlar işğalçılardan azad edilib. Hal-hazırda düşmən tərəfindən vurulmuş ziyan hesablanır və dəqiq hesablanacaq. Bütün zərər çəkmiş insanlar dövlət dəstəyi hesabına öz dədə-baba torpaqlarına qayıdacaqlar. Bu işləri biz planlı şəkildə aparacağıq. İlk növbədə ziyanın hesablanması, dəqiq uçotun aparılması, ondan sonra bərpa yenidən qurma işləri. Bildiyiniz kimi işğal edilmiş və işğaldan azad edilmiş torpaqlarda düşmən bütün infrastrukturu dağıdıbdır. Bizim şəhərlərimiz demək olar ki, yerlə yeksan edilibdir. Və bu düşmənin vəhşiliyini bir də göstərir. İndi bütün dünya bunu görəcək. Bütün dünya görəcək ki, hansı vəhşi düşmənlə biz üz-üzə qalmışdıq. Hal-hazırda münaqişənin siyasi həlli mərhələsidir. Bu mərhələdə də Azərbaycan istədiyinə nail olur və olacaq. Münaqişənin hərbi mərhələsi başa çatıb, Şuşanın azad edilməsi və noyabrın 9-da daha 70-dən çox yaşayış məntəqəsinin işğaldan azad edilməsi münaqişənin hərbi mərhələsinə son qoyub və mən münaqişənin və 2-ci Qarabağ müharibəsinin əvvəlində
demiştim. Bugün de bunu büyük gurur hissiyle bir de diyebilirim ki meselenin hərbi siyasi yolları var idi ve Azerbaycan bunu dövüş meydanında sübut etti. Biz düşmanı məcbur ettik ki kapitulyasiya aktına imza atsın ve beləliklə yakın günlerde bizim bugüne kadar işgal altında kalan Ağdam, Laçın ve Kəlbəcər rayonları da Azerbaycan'a qayıdır. Ama bakın görün, mənfur düşmən hansı vəhşilikler törədir. Evleri yandırırlar, məktəbləri yandırırlar, ağaçları qırırlar, elektrik xətlərini qırırlar. Bütün dünya bunu görür. Bütün aparıcı beynəlxalq kanallar bunu göstərir. Nə vicdan var, nə utanmaq var, nə əxlaq var. Ona görə 2-ci Qarabağ müharibəsində qazanılmış qələbə böyük tarixi əhmiyyətə malikdir. Bu təkcə Azərbaycanın öz doğma torpaqlarını işğalçılardan azad edilməsi məsələsi deyil. Bu eyni zamanda bütün dünyaya göstərir. Bütün işğalçılara göstərir ki, onların sonu bax belə ola bilər. İşğalçıların, qəsbkarların sonu belə olacaq. Və bugün bu gözəl mərasim, təməl qoyma mərasimi böyük rəmzi məna daşıyır. İşğaldan azad edilmiş şəhər olan Füzuli şəhərindən və ona qədər olan kətlərdən Füzuli şəhərinə qədər və Füzuli şəhərindən Şuşa şəhərinə yeni yol çəkirik. Bu yol heç vaxt olmayıb. Azərbaycan vətəndaşları yəqin ki bilir ki, Şuşaya Sovet vaxtında yol Ağdam üzərindən gedirdi. Ağdam Xankəndi Şuşa yolu. İndi bu yoldan istifadə etmək hələ ki mümkün deyil. Bir də bu gözəl hadisə münasibətilə bütün Azərbaycan xalqını ürəkdən təbrik edirəm. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva yol işçiləri ilə xatirə şəkli çəkdiriblər. Füzuli rayonuna gedən yolun ətrafında bir vaxtlar insanlar firavan və sülh içində yaşayıblar. Ancaq ermənilər tərəfindən torpaqlarımızın işğala məruz qalmasından sonra azərbaycanlılar öz dədə-baba torpaqlarından qovulublar. Erməni vandallar tərəfindən evlər yerlə yeksan edilib. Bu ermənilərin əməllərinin nəticəsidir. Dövlət başçısı və birinci xanım işğaldan azad olunmuş Füzuli şəhərinə gəliblər. Prezident İlham Əliyev Füzuli şəhərində şanlı Azərbaycan bayrağını qaldırıb. Bu görüntülər Azərbaycanın müasir tarixinin ən şanlı səhifələrindəndir. Müzəffər Ali Başkomandan qəhrəman Azərbaycan ordusunun işğaldan azad etdiyi tarixi torpağımızda üç rəngli bayrağımızı qaldırıb. Füzuli şəhəri işğalçılardan azad edilib. Füzuli şəhərində Azərbaycan bayrağı qaldırılıb. Biz Füzuliyə qayıtmış ancaq İndi yol boyunca dağılmış kətləri və dağılmış vəziyyətdə Füzuli şəhərini görəndə adamın ürəyi ağrıyır. Nə günə salıblar vəhşilər bizim şəhərimizi? Dağıdıblar. Evləri dağıdıblar. Bütün infrastrukturu dağıdıblar. Bir dənə də salamat bina yoxdur. Bütün dünya görməlidir erməni vəhşiliyi nə deməkdir. Və bütün dünyaya biz bunu göstərəcəyik. Təkcə Füzuli yox. Ağdam şəhəri nə gündədir? Başqa şəhərlər. Sanki bir vəhşi qəbilə keçib bu torpaqlarda. Hər şey dağıdıb, talan edib, bizim mədəni, tarixi, dini, irsimizi silmək istəyib, ancaq istədiyinə nail ola bilməyib. Çünki biz gəlməliydik, qayıtmalıydıq, gəlmişik və qayıtmışıq. Düşməni qovmuşuq torpaqlarımızdan. Azərbaycan dövlət bayrağını ucaltmışıq. Bundan sonra biz yaşayacağıq bu torpaqda. Necə ki əsrlər boyu biz yaşamışıq.
bizim xalqımız yaşayır. Mənfur düşmən Füzulinin adını da dəyişdirib. Bir eybəcər ad qoyubdur. Füzuli bizim dahi böyük şairimiz Məhəmməd Füzulinin adını daşıyır. Biz bu adı bərpa etmişik. Dağıdılmış Füzuli şəhəri erməni faşizminin canlı şahididir. Bütün dünya bunu görməlidir və səssiz qalmamalıdır. Necə ki 30 il səssiz qalıb. 30 il biganə qalıb. O biganəlik faktiki olaraq erməni işğalını möhkəmləndirirdi. Bizi sanki bu vəziyyətlə barışmağa sövq edirdilər. Sülh yolu ilə məsələ həll olunsun. İldən ilə 30 il ərzində eyni sözləri biz eşidirdik. Müharibənin hərbi həlli yoxdur. Sülh yolu ilə bu məsələ həll olunmalıdır. Amma biz sübut etdik ki, müharibənin həlli var, o cümlədən hərbi həlli var. Və bizim qəhrəman hərbçilərimizin şücaəti, rəşadəti hesabına, şəhidlərimizin qanı, canı bahasına biz bunu sübut etmişik. Bütün dünyaya münaqişənin hərbi həlli var və biz buna nail olmuşuq. Və əgər bu hərbi həll olmasaydı, düşmən kapitulyasiya aktını imzalanmazdır. Müharibənin ilk günlərinə mən deyirdim, Ermənistan rəhbərliyi, Ermənistanın ali başkomandanı, əgər o adama ümumiyyətcə bu adı aid etmək mümkündürsə, bəyan eləməlisiniz, cədvəl verməlisiniz, nə vaxt hansı rayondan çıxırsınız, ondan sonra biz müharibəni dayandırırıq. Əks təqdirdə sona qədər gedəcəyik və getdik də. Füzuli, Hadrut, Cəbrayıl, Zəngilan, Qubadlı, Şuşa və Şuşadan sonra bir gün sonra 70-dən çox kənd azad edildi. Bütövlükdə 300-dən çox yaşayış məndəqəsi azad edildi. Düşmənin beli qırıldı. Düşmən diz çöktü və məcbur oldu. Noyabrın 10-da o kapitulyasiya aktına imza attı. Məhz bizim gücümüz hesabına biz düşməni məcbur eləmişik. Biz düşmənə yerini göstərmişik. Biz Azərbaycan xalqının böyüklüyünü göstərmişik. 30 il ərzində müxtəlif uydurmalar ortalığa atılırdı. Həm Ermənistan rəhbəri tərəfindən, həm onların havadarları tərəfindən, erməni pərəz qüvvələr tərəfindən, Azərbaycanofob qüvvələr tərəfindən ki, bəli, Ermənistanın güclü ordusu var, erməni xalqı döyüşkən xalqdır, Azərbaycan xalqı döyüşə bilmir. Məhv eləmişik bu uydurmanı. Göstərmişik ki, kim döyüşkən xalqdır. Göstərmişik ki, kim müzəffər xalqdır. Sadəcə olaraq, 90-cı illərin əvvəllərində Azərbaycanın başında duranlar ordu quruculuğuna fikir verməmişdilər. Ölkəmizi xaosa, anarxiyaya sürükləmişdilər. O vaxt bizim torpaqlarımız işğal altında düşəndə o vaxtki hakimiyyət vətəndaş müharibəsi başlamışdır. Öz əskərlərini əsir götürmüşdür. AXÇ Müsavat cütlüyü Gəncəni bombalamışdır. Ona görə torpaqlar əldən getdi. İndi bax, Ermənistan əhalisi Azərbaycan əhalisinin yaşadığı illəri, o 92-ci illəri yaşayır. Azərbaycan xalqı o mənfur hakimiyyəti bir ildən sonra yox etdi, süpürdü, attı və Heydər Əliyev hakimiyyətə gələndən sonra bütün müsbət meyillər inkişaf etməyə başlamışdır. Və bugün bizim ordumuz dünya miqyasında güclü ordular sırasındadır. Və biz göstərmişik bütün dünyaya ki, yenilməz xalq Azərbaycan xalqıdır. Müzəffər ordu Azərbaycan ordusudur. Erməni mifologiyasını məhv etdi. Erməni uydurmalarını məhv etdik. Onları yerinə oturtduq. Onlar bizim qabağımıza diş çöküblər. Və bu damğa ilə onlar bundan sonra yaşayacaqlar. Rəzalət damğası ilə yaşayacaqlar. Biz isə qürur hissi ilə yaşayacaq. Bundan sonra müzəffər xalq kimi, güclü dövlət kimi, yenilməz ordu kimi, güclü iradə sahibi kimi. Bu 44 gün ərzində müxtəlif
mənbələrdən, müxtəlif ünvanlardan, müxtəlif təzyiqlər, təhdidlər, sifarişlər, mesajlar, siqnallar demək olar ki, müntəzəm verilirdi, göndərilirdi. Mən demişdim ki, heç kim bizim qabağımızda dura bilməz, sona qədər gedəcək. Mənfur düşmən şərtlərimizi qəbul etməlidir. Dəqiq tarix göstərməlidir və göstərdi də məcbur olub. Ona görə bugün Azərbaycan xalqı, bütün dünya azərbaycanlıları möhtəşəm qələbəmizi böyük qürur hissi ilə qeyd edirik. Bu qələbə bizim xalqımıza yaraşır, igid oğullarımıza yaraşır, dövlətimizə yaraşır. Və bu qələbə gücümüzü göstərdi. Onu göstərdi ki, heç vaxt Azərbaycan bu vəziyyətlə barışmayacaq. 17 il ərzində ölkə prezidenti və ali baş komandan kimi dəfələrlə Ermənistan, Azərbaycan, Dağlı Qarabağ münaqişəsi ilə mən öz sözlərimi demişdim. Demişdim ki, heç vaxt biz imkan verə bilmərik ki, tarixi Azərbaycan torpağında ikinci erməni dövləti yaradılsın. Demişdim ki, heç vaxt Azərbaycanın ərazi bütövlüyü, danışıqlar mövzusu olmayıb və olmayacaq. Demişdim ki, Azərbaycan öz ərazi bütövlüyünü bərpa edəcək. Demişdim ki, sülh yolu ilə mümkün olmasa, hərbi yolla bunu bərpa edəcək. Mənim çıxışlarım hər yerdə var, dərc edilib. Bu sözləri demişəm və buna əməl etmişəm. Ərazi bütövlüyümüzü bərpa etmişik. İşğalçıları işğal edilmiş torpaqlarla qovmuşuq. İkinci erməni dövlətinin yaradılmasına imkan verməmişik. Heç bir status haqqında söhbət gedə bilməz. Vahid Azərbaycan dövləti var. Çox millətli, çox konfessiyalı, mütərəqqi Azərbaycan dövləti var. Bütün Azərbaycan vətəndaşları, bütün xalqların, dinlərin nümayəndələri normal yaşayırlar. Mehribanlıq, sülh şəraitində yaşayırlar. Erməni xalqı da belə yaşayacaq. Bizim erməni xalqı ilə işimiz yoxdur. Mən bu 44 gün ərzində çoxsaylı müsahibələrimdə demişəm. Onlar bizim vətəndaşlarımızdır. Və onlar görəcəklər ki, Azərbaycan rəhbərliyi altında onlar yaxşı yaşayacaqlar. O kriminal, qorxaq xunta rejimindən öz yaxasını qurtarmalıdır. Dağlı Qarabağa separatçı rəhbərlər qorxaqdılar. Onların qorxaqlığını orada yaşayan ermənilər görüblər. Ermənistanda yaşayan ermənilər görüblər. Nə qədər adam fərar eləyib. Onların o xunta başçısı gizlənmişdi bunkerdə. Burnunu belə bayra çıxara bilmirdi. Və hanı sənin hünərin, cəsarətin? Biz Ermənistan ordusunu çöktürdük. Və eyni zamanda Ermənistana uzun illər rəhbərlik etmiş cinayətkarlara da dərs verdik. Paşinyan son 2 il ərzində öz ölkəsini məhv edib və onda sadəcə olaraq fikirləşir ki, necə öz canını qurtarsın erməni xalqının qəzəbindən. Biz Kaçaryan, Sarkisyan ordusunu məhv etdik. Onlar bizim torpaqlarımızı dağıdıblar. Onlar bu dəfə qorxaqcasına heç burunlarını soxa bilmədilər Dağlı Qarabağ ərazisinə. Hanı sizin bəs qəhrəmanlığınız? Döşünə vurmuşsunuz dırnaq arası saxta qəhrəman ordinlərini. Çıxardın atın eşiyə o dəmir dümürləri. Sizi biz məqlub eləmişik. Paşinyan heç kimdir. Sizi, Kaçaryan və Sarkisyan, Azərbaycan xalqının cəlladları, Xocalı cəlladları, sizi biz məqlub eləmişik. Sizin ordunuzu məhv eləmişik. Və əgər kapitulyasiya aktı Ermənistan tərəfindən imzalanmasaydı, özləri bilirlər nə ilə qutaracaqdı bu müharibə. Bax, budur bizim gücümüz, budur bizim birliyimiz. Dəmir yumruq sizin başınızı əzdi. Və bundan sonra artıq heç kim bizimlə ultimatum dili ilə danışmayacaq. O cümlədən rəzil vəziyyətdə olan Paşinyan 7 şərt bizə irəli sürdü. Başına vurduq bütün o şərtləri. Nə oldu o şərtlər? Mənim bir şərtim var idi. Rədd ol, çıx get. Və o şərtə əməl edildi. Güc hesabına, birlik hesabına, İgidlərimiz hesabına, şəhidlərimiz hesabına. Və burada işğaldan azad edilmiş Füzuli şəhərində bir daha
bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Onların yaxınlarına səbr diləyirəm. Onların valideynlərinə təşəkkürümü bildirirəm ki, dövlətimiz üçün, xalqımız üçün belə igidlər yetişdirib. Onların xatirəsi əbədi bizim qəlbimizdə yaşayacaq. Bütün yaralı hərbçilərimizə Allahdan şəfa diləyirəm. Əminəm ki, onlar tezliklə normal həyata qayıdacaqlar. Onlar daima diqqət mərkəzində olacaqlar. Bütün bizim hərbçilərimiz Füzuli və başqa işğaldan azad edilmiş torpaqlarda yaşamış sakinlər bilməlidirlər ki, biz bütün buraları bərpa edəcəyik. Mən demişdim ki, Füzulidə bir dənə də bina tapılmadı ki, ora Azərbaycan bayrağı ucaldılsın. Amma biz bərpa edəcəyik. İndi müvafiq göstərişlər verildi. Planlı şəkildə bunu edəcəyik. Beynəlxalq ekspertləri dəvət eləmişik. Onlar da gələcəklər. Bütün dəymiş ziyanı birlikdə hesablayacaq. Ondan sonra şəhər salma ilə bağlı mütəxəssisləri, həm Azərbaycan mütəxəssislərini, həm xarici mütəxəssisləri dəvət edirik. Onlar da gələcəklər. Yeni bir şəhər salma planı qurulacaqdır. Kətlərin bərpası, şəhərlərin bərpası, infrastrukturun bərpası, ekologiyanın bərpası, bütün bu planlar var. Hamısını da icra edəcək. Hamısını. İnşallah. Allahın köməkliyi ilə hamısını icra edəcək. Necə ki, torpaqlarımızı qaytardıq, düşməni məhv etdik, bu üç rəngli bayrağımızı ucaltdıq, bütün qalan məsələləri də həll edəcək. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Dövlət başçısı sükan arxasında olarkən yol kənarına toplaşan insanları görüb və avtomobili saxlayaraq onlarla görüşüb. Körpüsü qabaqdadır. Bu da vəhşi düşmən tərəfindən dağıdılmış Azərbaycan vətəndaşlarının evləri.
Kafkas çayı, Azerbaycan-İran sərhədi, dostluq sərhədidir. Düşmənim var yol boyunca dağıttırdı bütün kətləri. Görərkən bir də görürsən ki, hansı vəhşi düşmənlə biz üz-üzəyik. Və bunları gördükcə bir də adam əmin olur ki, biz təkcə öz ərazi bütünlüyümüzü bərpa etməmişik. Biz yırtıcı düşməni məhv eləmişik. Dünyada bir çox müharibələr olur. Bugün də gedir. Bugün də bir çox yerlərdə, bəzi yerlərdə işğal davam edir. Amma inanmıram ki, bu qədər qəddar, bu qədər qeyri-insani bir düşmənlə kimsə üz-üzə qalır. Bizim tarixi qələbəmiz erməni faşizmi üzərində əldə edilmiş qələbədir. Bizim zəfərimiz haqqın, ədalətin bərpasıdır. Və bugün noyabrın 16-sı mənim həyatımda xüsusi tarix olaraq qalacaq. Çünki bir neçə dəqiqədən sonra biz bizim qədim memarlıq abidəsi olan Xudafərid körpüsünə yaxınlaşacağıq. Bak, bu dağlar artıq bizimdir. Həmişə bizim olur. Ancaq 30 ilə yaxın düşmən bu dağlarda oturub, bu torpaqlarda oturub, bizim dədə-baba torpağımızda oturub, bizə meydan oxuyub. Xudafərin su anbarı. Bak budur, bizim aşağımızda. Tərəf İran İslam Respublikası borcu dövlət maşınlar da orada gedir.
kadar çay, dağıtılmış evler, vehşi düşman tarafından dağıtılmış evler, hamsını berba edecek. Dövlət başçısı və birinci xanım Xudafərin körpüsünə gəliblər. Prezident İlham Əliyev Xudafərin körpüsündə şanlı Azərbaycan bayrağını qaldırıb. Dövlət başçısının bayrağımızı tarixi Xudafərin körpüsündə qaldırması Azərbaycan xalqı üçün qürur və fəxarətdir. Xalqımızın mənəviyyatında tarixində dərin iz buraxan Xudafərin həm də milli qürur məsələsidir. Daha sonra dövlət başçısı və birinci xanım Cəbrayıl şəhərinə yola düşüblər. Cəbrayıl şəhərinə giririk. Burada düşman özü üçün burada hərbi hissələr yaradıb. Hərbi hissələrdən başqa bir şey yoxdur şəhərdə. Xalqımızın uzun illər həsrətində olduğu anları yaşadıq. Dövlət başçısı Ali Başkomandan Cəbrayıl şəhərində də üç rəngli bayrağımızı qaldırıb. Haqq ədalət zəfər çaldı, müzəffər Azərbaycan ordusu zəfər çaldı, düşmənin beli qırıldı, düşmən torpaqlarımızdan qovuldu, Azərbaycan bayrağı işğaldan azad edilmiş torpaqlarda qaldırıldı və əbədi dalğalanacaq.
Cəbrayıl şəhəri işğaldan azad edilib, Azərbaycan dövlət bayrağı ucaldılıb. Bütün Azərbaycan xalqını təbrik edirəm. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Gedək baxaq bəzi binalara. Bura nə oldu? Polis var. Polis var. Bu bizim ambarımız var. Düşmənin polis idarəsi olur. Azərbaycan polisi indi keşik çəkir. Baxın, baxın, bax, Cəbrayıl şəhəri nə günə salıb, mənfur düşmən. Bütün dünya bunu görsün, görsün və bilsin, hansı yaramaz düşmənlə biz üz-üzəyidir. Bütün binaları dağıdıblar, talan eləyiblər. Onların məqsədi var idi ki, heç vaxt bundan sonra burada Azərbaycanlı insanlar yaşamasınlar. Yaşayacağız. Əbədi yaşayacağız. Hamısını bərpa edəcəyik. Hamısını. Baxın, nə günə qoyub. 30 il ərzində bu barədə hansısa bir beynəlxalq qurum bir məsələ qaldırıb mı? Burada monitoring aparılıb mı? İndi bütün dünya görəcək. Nə günə salıblar Cəbrayıl şəhərini? Bax, buradır. Cəbrayıl şəhərinin mərkəzi. Bir dənə də salamat bina yoxdur. Bir dənə də bina qoymur. Yalnız orada hərbi hissə özləri üçün tikiblər. Bütün qalan infrastruktur, evlər, binalar, məktəblər, İctimai binalar hamısı sökülür. Düşmən tərəfindən. Cavab verəcəklər. Beynəlxalq məhkəmələrdə cavab verəcəklər. Mən demişəm, bir də demək istəyirəm ki, beynəlxalq qurumlar gələcək, ekspertlər gələcək. Bütün ziyan hesablanacaq. 30 il ərzində bizə vurulmuş ziyan hesablanacaq. Və bu günlərdə Kəlbəcəri dağıdan, meşələri qıran, binaları, məktəbləri yandıran düşmən onun da cavabını verəcək. Onlar hesab edirlər ki, bu dağıntılardan sonra heç vaxt Azərbaycan əhalisi bura qayıtmayacaq. O məqsədlə buranı dağıdıblar. Amma səhv ediblər. Biz qayıtmışıq, bax, durmuşuq burada, öz doğma torpağımızda, Cəbrayıl şəhərində. Və bütün buraları bərpa edəcək. Yeni, böyük baş plan tərtib ediləcək, müvəffiq göstərişlər verilib. Hər bir şəhər üçün xüsusi bir baş plan tərtib ediləcək. Burada bütün inzibati binalar, ictimai binalar, məktəblər, tibb ocaqları yaradılacaq, bütün infrastruktur yaradılacaq, küçələr salınacaq, parklar, xiyabanlar salınacaq. Bütün şəhərlərdə qələbə abidələri ucaldılacaq.
ve hayat kaydacak. Yine de Azerbaycan vatandaşları bak burada yaşayacaklar, kuracaklar, yaratacaklar. Ama bugünkü tarih hiç vak silinmeyecek. Ermeni vahşiliğinin canlı şairleridir bak bu dağılmış evler. Bu evlerde Azerbaycan vatandaşları yaşıyor. Mülkü vatandaşlar yaşıyor. Menfur düşman gelip onları öz torpaqlarından didergin salıp, onların binalarını dağıdıp, onların emlakını mənimsiyip, talayıp, düşman uğru, ahlaksız, vicdansız bir düşmendir. Ben bir de demek istedim ki, bizim parlak qələbəmiz təkcə ölkəmizin ərazi bütövlüyünün bərpası deyil. Bu şərlə xeyir qüvvələrinin mübarizəsidir. Şər qüvvələri məğlub olub. Amma biz qalib gəlmişik. Çünki biz qrup yaradanıq. Ermənilərsə, bax bunları ediblər. Dağıdıblar. Bərpa edəcək bunların, hamısını bərpa edəcək. Azərbaycan xalqı bir daha öz böyüklüyünü göstərəcək. Bir daha bütün dünyaya sübut edəcək ki, biz böyük xalq. Biz qayıtmışıq, vuruşa-vuruşa qayıtmışıq. Heç kim bizə bu torpaqları bağışlamayıb. Heç bir beynəlxalq təşkilat agressora, təcəvvüzkara təzyiq göstərməyib. Heç kim onlardan tələb etməyib ki, BMT Təhlükəsizlik Şurasının qətnamələrini icra etsin. Sadəcə olaraq, nə hərb, nə sülh, dondurulmuş vəziyyətdə hər şeyi saxlamaq, işğalı əbədiləşdirmək, bizim tarixi torpaqlarımızın tarixi irsini silmək, torpaqlarımızı erməniləşdirmək, şəhərlərimizə, kəndlərimizə eybəcər erməni adları vermək və bu məsələni Azərbaycan xalqının yaddaşından silmək idi onların məqsədi. Amma səhv elədilər. Dəfələrlə demişəm ki, heç vaxt biz bu işğalla barışmayacağıq. Hər bir Cəbrayıllı bir arzu ilə yaşayırdı ki, öz dədə-baba torpağına qayıtsın. Haqq, ədalət, zəfər çaldı. Müzəffər Azərbaycan ordusu zəfər çaldı. Düşmənin beli qırıldı. Düşmən torpaqlarımızdan qovuldu. Azərbaycan bayrağı işğaldan azad edilmiş torpaqlarda qaldırıldı. Və əbədi dalğalanacaq. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır.